Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Rəşad Dağlının məhkəməsində maraqlı məqamlar, tanınmış meyxanacı ilə. Tanışını qətlə yetirməkdə təqsirləndirilən meyxanacı Rəşad Əmirovun Rəşad Dağlı məhkəməsində bəzi məqamlar üzə çıxıb. Pravda. Az xəbər verir ki, bu barədə jurnalist Orxan Rasifoğlu sosial şəbəkədə paylaşım edib. Belə ki, tanınmış meyxanacı ilə zərər çəkmiş şəxsin hüquqi varisi və digər ailə üzvləri ilə barışıq olub. Onların Rəşad Əmirovdan heç bir şikayəti və tələbi olmayıb. Həmçinin hadisə baş verərkən Rəşad Dağlı spirtli içkidən istifadə etməyib. Qətl baş verən gün tanınmış meyxanacı heç kimi görüşə çağırmayıb. Onu görüşə həyatını itirən İskəndər Mehdiyev çağırıb. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəşad Əmirov 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib.